Bir ana öz oğlunu atasız büyüdürdü. Dert serini hemişe balasıyla bölürdü. Aylar iller ötüştü, ana da elçi düştü. Oğlunun toyu oldu, tekliğe son koyuldu. Ana bütün toy boyu kol götürüp süzdü de, süfrelerin üstüne toy honçası düzdü de. Gah güldü, gah ağladı sevincinden anası. Ahı, aile kururdu onun ciğer parası. Bütün analar kimi qarq olub göz yaşına, o üzərli hərlədi bəy gəlinin başına. Bir ildə ötdü keçdi, xoş bir xəbər yetişdi. Oğlunun oğlu oldu, yenə gözləri doldu. Sevinci aşdı, daşdı, gözündən yuxu qaçdı. Gəlin ana olandan anası nənə oldu. Onun nənə eləyən doğulan nəvə oldu. Nəvəsini oxşuyub bağrına bastı nənə, göz muncuğu da taxıb üstündən astı nənə. Özü yemək bişirər, bişirdiyin düşürər, gəlinini, oğlunu süfrəyə səsləyərdi. Gündə qadasın alıb nəvəsin bəsləyərdi. Hər işə versə də hay, olmaz idi bir xeyir. Sən öz saydığını say, gör bir fələh nə deyir. Artıq hiss edirdi ki, duzu yoxmuş əlinin. Başına dolansa da, üzü dönür gəlinin. Oğlan öz anasını bir ilahi sanırdı. Gəlin bu məhəbbətə, sevgiyə qısqanırdı. Ana bütün bunları görüb sustu, dinmədi. Bu barədə oğluna bircə kəlmə demədi. Gəlin bir axşam çağı dilə tutdu ərini, üz gözünü turşudub hey öşdü əllərini, qaynanadan o ki var elədi gilək güzar. Yaşa doluruq artıq, ömür keçir yarıdan, vallah rahat olardıq ayrılsaq bu qarıdan. Oğlan dedi, ayrılaq, gedək rahat yaşayaq. Çox ağıllı fikirdi, elə fikrimiz birdi. Ondan gəlmir ruzumuz, qoy çin olsun arzumuz, onsuz da qocalıbdı. Neynir var dövləti, daha neynə gərək dünyanın şan şöhrəti. Amma gəl belə edək, ona da bir şey verək, gözü evdə qalmasın, o da yalqız olmasın. Məncə ona bəs edər, bizə hər şeydən əziz, ona oğul əvəzi, beşikdəki körpəmiz. Gəlin durdu, nə durdu, elə bil ilan vurdu. Dedi, nə danışırsan, nə həddini aşırsan, mən hər şeydən keçərəm, öz balamdan keçmərəm. İstəyirsən biz köçüb, lap kiraya qalarıq, yavaş-yavaş pul yığıb, bir gün ev də alarıq. Atama da deyərəm, o da bizə əl tutar, bizdən ötürü qardaşım öz maşının da satar. Vallah gündə 100 dəfə dolanaram başına, dünyanın naz neymətin mən yığaram qarşına. Təki ayrı dolanaq, qarıdan uzaq olaq. Ər dedi, ay vəfasız, insafsızsan insafsız. Anam mənə süd verib, neçə il öyüd verib. Bu işıqlı dünyaya məni gətirən odur. Boya başa çatdırıb sənə yetirən odur. Mənə həm ana olub, həm atalıq eləyib. Sübhəcən oyaq qalıb, gündə 100 yol bəliyib. Bəs sənin ürəyində zərrə qədər varmı hiss? Axı necə olur ki, mən yaxşıyam anam pis? Sənə elçi gedən o, evinə gətirən o. İndi ondan ayrılsam, anam dözə bilərmi? Öz yanında görməsə, onun üzü gülərmi? Qaş gözünü bəziyib, çox güvənmə ətrinə. Anam qocalıb deyə, dəymə onun xətrinə. Yaxşı-yaxşı fikirləş, bəlkə bir şey qanasan. Unutma ki, xanım qız, sən özün də anasan. Bu evdə iki ana, iki bala yaşayır. Yerdə Allah adını mənim anam daşıyır. Sən balanı sevirsən, anam da balasını. Bəs qeyrəti olan da atarmı anasını? Ağlını yıq başına, zəhər qat maşına, ananı balasından ayırmaq olarmı heç? Sənin iki yolun var,
İkisinden birini seç. Ya öz balanla yaşa, ya bizimle baş başa. Gelin gah ere baktı, gah da yatan körpüye. Mətbəxə sarı qaçdı, ana gəlirəm deyə. Elə bil yatmış idi, yuxulardan ayıldı. Qucaqlayıb boynunu qaynanaya sarıldı. Ay atalı, ay analı bəxtəvərlər, mən sevgiyə çağırıram hər birinizi. Gizlətməyin atanıza, ananıza sevginizi. Varsınızsa yaxşı olun, pis olmayın. Nə də xəsis olsanız da, sevgidə xəsis olmayın. Sevin mənim əzizlərim, atanızı sevin, ananızı sevin. Onların buna ehtiyacları var. Axı onlar sizi sevirlər. Bugün onlar qayğıdan çox sevgiyə möhtacdırlar. Evlad sevgisi. Sevin ki, daha çox seviləsiniz. Sevin ki, Allah da sizi sevsin. Mən sizə sevgi arzulayıram. Allah sizə yar olsun.